Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Dostların ölüm xəbəri eyni vaxtda gəldi. Tələbələrin dəhşətli faciəsi bugün ölüm xəbəri yayılan tələbə dənizdə boğularaq can veribmiş. Global Net xəbər verir ki, Bakı Mühəndislik Universitetinin UL kurs tələbəsi olan Rəsul Nur Məmmədli dostu, Azərbaycan Dövlət İqtisad Universitetinin UNET UL kurs tələbəsi İmran Əlioğlu Cəbrayılovla birlikdə dənizə gedib. Bir müddət sonra onların hər ikisi dənizdə boğulub. Dostlar Nardaran qəsəbəsində nəzarətsiz ərazidə çimirlənmiş. Rəsul evin tək uşağı olub və Nardaranda yaşayırmış. Ailəsi də onun boğulduğundan axşam saatlarında xəbər tutub. Onun meyiti sudan çıxarılaraq ailəsinə təhvil verilib.